bugünkü bu aile hakimiyeti, bunun kadir seçimi hiç cür imkan vermiş ki sosyal vəziyyət normal olar, yaxşı vəziyyətə gəlsin. Çünki elə bir məmur görmürəm ki, o xalqın mövqeyindən çıxış eləsin. Hamısı korrupsiyanın mövqeyindən çıxış eləsin. Bugünkü ailə hakimiyyəti və onun kadr seçimi heç cür imkan vermir ki, sosial vəziyyət normal hala gəlsin. Bu sözləri Kanal 13-ə müsahibəsi zaman yazıcı Əlsahib Əroğul söylüyüb. Elə bir məmur yoxdur ki, xalqın mənafiyindən çıxış etsin. Hamısı korrupsiyanın mövqeyindən çıxış edir. Sanki bu sistem xalqın rifahının yaxşılaşmasına yox, pisləşməsinə xidmət edir deyə o əlavə edib. Sosial vəziyyətin bu şəklə düşməsi bilavasitə işsizliyi ilə bağlıdır. Çünki cəmaatın kütləvi işə götürülməsi, böyük zavod, fabrik, vəssələrin açılması nəsə bu hakimiyyətə əl vermir. Bunların ki, elə ancaq yol məsələsidir, ondan sonra turistik yolların açılması, belə şeylərdir, belə. Baxın, xalqın sosial durumunu yaxşılaşdırmaq üçün heç bir insanları qane edəcək iş yerləri, çoxlu insanların işlə təmin edilməsi, ay 5% işsizlik, bu nə olmuş, boş şeylərdir. Elə bir ailə var ki, məsələn, deyək, bunun bütün üzvləri hakimiyyət üstünlüklərində olur. Amma o minlərlə, ondan sonra, nə bilim, ailələr var ki, onların bir nəfəri də dövlət qulluğunda yoxdur. Bugünkü bu ailə hakimiyyəti, onun kadr seçimi heç cür imkan vermiş ki, sosial vəziyyət normal olar, yaxşı vəziyyətə gəlsin. Çünki elə bir məmur görmürəm ki, o xalqın mövqeyindən çıxış eləsin. Hamısı korrupsiyanın mövqeyindən çıxış eləsin. Bunun deputatı da belədir, məmuru da belədir. Sanki elə bil ki, bu hakimiyyət insanın sosial vəziyyətinin yaxşılaşmasına deyil, pisləşməsinə xidmət edir. Amma ayrıca deyilmişsən də, məsələn, bir, bilmirəm o məsələ ilə bağlı bəlkə də suallarımla dərəm. Yəni, sosial vəziyyəti, psixoloji vəziyyəti məni qane etmir.